Allahım, nə zaman gələrəm ora? Artıq yorulmuşam girdə dünyadan. Gələrəm yanına, amma şərtim var, yolumu salmazsan bir də dünyadan. Bir də ayıldım ki, gəldiyim yolda hər addım başında ləpirim varmış. Sən necə dözürsən yaratdığına, sənin gör nə boyda səbrin varmış. Məzlumun, körpənin ağlamağını eşitsən, anla ki, mənim səsimdir. Heç nə istəmirəm vallah dünyadan, bir mərmər parçası qəbir bəsimdir. Bir də yaşadığım o köhnə evdə həzin musiqidə səsim duyulsun. Arada sadəcə yağış tökərsən, mərmərdə görünən şəkil yuyulsun. Hə, bir şey də istərəm səndən. Bilmirəm icazə, fərman verərsən. Yatanda qızımın buruq saçına sığal çəkməyimə imkan verərsən. Mənim üçün darıxıb gecə yarısı ağlasa gözünə görünə bilim.